tekneye geçecek dalgıcılar. Biliyor musun? Bir yazı. Usta demek gittik geldi diğer akşamına. Uşakların paltarını, batısı için aldığımız paltarı, bir kambir, bir tane de roza şinyetimi apardım. Şimdi de kalan şinyetlerimi tamamlayaq. Karışka yuvamız artık donu, bunu gelikten çıxarırıq. Demek bu karışık yuvasına üstünden belə bantik edeceğim. Şeker xəmirindən bu qıraqlarını güzel bəzəyəcəm. Şimdi bunu hələ qoyuruq soyuducuya. Artık tortlarımızı da kremli koymuşam. Üzünə qanaş hazırlayıram. Qanaş olan kremini vuraq. Ondan sonra ama tortu sabah üstü koyacağım. Dostlar, şimdi de tortumuzun, yani sünnet tortumuz klasik sarı yapacağız. Bu tortumuz 2 mertebe olacak. Bu tortumuzun 3. mertebe, 3. hissesine de tatlı yani karbonu hazırlayıram. Bu tatımızı hazırlayalım. Demek ak şokoladdan qanaş hazırladım. Birincisini, yani üç mertebesi olanın al qanaşını yeyirəm. Nəhayət tortumu da yekunlaşdırdım. Üzürü sayın, bunu o hissələrini göstərəmədim. Necə ki bilirsiniz ki, ayrı-ayrı kremlədim. Yine ortasından mühkəm çöplərlə yığdım. Bir də belə hazır tort atdığı var. Ama ortasında mühkəm durbaydı. Sağ olsun, qonşu verdi. Yani şirniyyatçı kızımızdan. Aysel xanıma sağ ol deyirəm. Onun tort atdığıdır. Yığdım onun içinə. Üzünü mavi elədim. Uşaqlarımızın adını vaxt yoxdur kəsməyə. Yani qəhrəminə hazır çıxartırım. Bir də ki, bu da kirvəliniz mübarək yazacağım. Tortumuz tamamdır. Dostlar, tortumuz da hazırdır. Üzürüz sayın, biraz her yer səs sərgəsizdir. Bu da işimizden əlaqədardır. Toy yemeyik, ne yemeyik?
Her tamamdır. Bir tek karışka yuvamız kaldı. Onu da tamamlayaq. Ondan sonra artık bütün konçalarımız hazırdır. Bu sefer de karışka yuvamızı bəziyirəm. Belə bir banket hazırladım. Tort kimi yığmışam. İndi bunu tort kimi de artık ortasından koyaq. Şirniyyatımız bilirsiniz, ilk dəfə də hazırlayıram bu formada. Qarışqa yuvasını həmişə stəkanda hazırlamışam. Bu dəfə belə ilk dəfə də hazırlayıram. Həqiqətən çox gözəl göründü, maraqlı bir ideyadır, çox xoşuma gəlir belə forma. Nişan üçün dedən də bunları belə ya qırmızı ya möz bir rəng edirik. Gel bunu götürək belə aşırdaq mı yoxsa orada düzəldərik sənə çatana yaxın. Kirvələri dəvət edək, bir kirvə havası, qarşılayaq kirvələri, xoş gəlmiş, səfa gətirirlər.
makirme, makirme, makirme. Ne işin oldu bayrağa, makirme, makirme. Alkışlarınız yapsın, hoş geldiler, hoş geldiler makirme. Ne işin oldu bayrağa, makirme, makirme. Senin bizim bezeysen, bezeysen makirme. Mehriban kirmem, kirmem ay kirmem, emelsiz kirmem, mehriban kirmem. Sen evimizin bezeysen, bezeysen ay kirmem. Bir budalın özeysen, özeysen ay kirmem. Sen evimizin bezeysen, bezeysen ay kirmem. Bir budalın özeysen, özeysen ay kirmem. Kirme de asıl papilize mi gelecek sen? Evet. Hiç yavaş mı? Altın yok! Bak mesela bizde!
bu güzel günümüzdə əzizlərimizi mən istərdim ki bu anda, bu zamanda Vahir qardaşım mənə vurğuladı ki artıq vaxtı, zamandır ki biz kirvələrimizə söz verək, yer verək, meydan ayıraq. Və təbii ki məmuliyyətlə mən kirvələrimizi salamlayıram. Deyək bu gözəl kirvəliyimiz mübarək olsun, daim qədim olsun inşallah, qırılmaz zəncirlərlə bağlı olsun. Gözlərimiz aydın olsun. Kirvə dəsindən təşrif buyurmuş xanımlı bəyli ağsaqqallarımız başda olmaq şərti ilə abirçəklərimiz, analarımız və balacılarımız deyək gözləriniz aydın olsun. Bu gözəl kirvəliyimiz bir daha mübarək olsun. Bu gözəl anda mən istərdim ki başda Bədir baba olmaq şərti ilə, Zenfira ana olmaq şərti ilə Kirvə dəsindən təşrif buyurmuş hər kəsi təbrik edin və göz aydını verərək bu gözəl meydana, musiqi meydanımıza dəvət edək. Və babalarla, nənələrlə, əmilərlə, dayılarla, bahəm, mən əziz Kirvə Hikmət qardaşıma deyirəm, gözün aydın olsun, Allah xeyir versin. Bu gözəl kirvəliyimiz, ay Hikmət, mübarək olsun qardaş. Allah dönə-dönə xeyir versin bu gözəl kirvəliyimizdən. Hökmü Peyğəmbərdən qalıb, ay illər. Qohumluq qanıdır. Qanı kirvərin. Bir ayağa qalxsın üzünü görək. Aşkar olsun adı sanı kirvərin. Adın sanı mübarək olsun qardaş. Gözünüz aydın olsun. Kirvələrdən hər birinin gözləri aydın olsun. Əmilərin, dayıların və Bədir əmi başda olmaq şərti ilə anamızın gözləri aydın olsun. Allah xeyir versin. Ay Hikmət. Bu gözəl günümüz mübarək olsun qardaş. Allah sizi var eləsin. Bilirsən də hər insandan, hər qohumdan, hər dostdan da kirvə seçmək biraz çətin məsələdir. Kirvə hər zaman, bütün qohumluqlar sərbəstdir, ancaq kirvəni seçirlər. Qudalıq da sərbəstdir, dostluq da sərbəstdir. Ancaq kirvəni sayırlar, seçirlər və belə deyək, ələkdən keçirəndən sonra bir dənə kirvəni seçirlər ailə üçün, əsl nəsil üçün. Gözünüz aydın olsun. Mən sözü vermək istəyərdim başda ağsaqqallarımıza və sizlərə. Buyurun. Əziz və hörmətli məclis iştirakçıları, biz bugün Kamranın oğlu Mahiri demək olar ki, kirvə qəbul edirik. Mən bəlkə də səhv dedim, bizi kirvə tutublar. Hamınız iştirakçısınız, hamınız bu məclisin üzvlərisiniz. Mən deyərdim ki, Allah mübarək eləsin. Və biri-birinə nə dərdiyimi onu deyə bilmirəm. Acı, ağrı göstərməsin biri-birinə. Mübarək olsun. İnşallah böyük toyundur. Bədir əmi, gözün aydın olsun. Hikmət, gözünüz aydın olsun. Kirvələrin dəsindən təşrif buyurmuş əzizlərimiz, ağsaqqallarımız. Gözləriniz aydın olsun. Yürək sözü olan varsa mikrofonumuz sərbəstdir. Mən anamızı o zaman icazə versə Bədir əmi Zenfira xanımı da dəvət edərdim, göz aydını verərdim ağa bir çək ismində. İcazə verir güman ki, Zenfira ana gözünüz aydın olsun və sizi dəvət edirəm, buyurun. Bir ağa bir çək ismində də sizlərin xeyirdasını alaq, sizlərin xeyirdasına ehtiyacımız var. Kirvələrimizin bu gözəl günündə ağa bir çəyimizin də, anamızın da xeyirdasını, duasını alaq və sonda kirvə sevərləri, əzizlərimizə, hər birinizə gözəl rəqslərə dəvət edəcəyik. Sözü meydanı verəcəyik sizlərə. Mahir, sən də yaxınlaş, qardaş. Əziz doğma kirvələrin buyurubsa, bütürəkdir ki, sən də yaxınlaşasan. Bu kirvəliyimiz mübarək olsun, qardaş. Şirin olasınız, mehriban olasınız. Təbii ki, siz dostluydunuz, qardaşlıydınız. Bu kirvəlik də daha da şirinləşdirdi sizi, daha da gözəlləşdirdi. Həm də sinif yoldaşlığınız. Maşallah olsun. Güman ki, bu sinif yoldaşlığından irəli gəlib ki, dostluğa çevrilib, dostluğunuz da sonda bir ailəyə çevrildi, şirinləşdiniz, kirvələşdiniz. Bir əl verin, görüşün, öpüşün, dostlar da, kirvələr də sizi alqışlasın. Məclisimiz gürültülü alqışlasın. Əl çalan əllər var olsun, qardaş. Gözümüz aydın olsun. Anamız yaxınlaşır mı? Zenfira anamız buyurur mu? Buyursun. Yaxşı, anamız gəlincə onda qol qaldıraq, rəqs edək. Anamızın da xeyirdasına var. Buyuraq. Hə, rəqslərimiz davam etsin mi, xəyal? Oynasın, oynasın, kirvələr oynasın, oynayıb doymasın, kirvələr oynasın. Oynasın, oynasın, kirvələr oynasın, oynayıb doymasın, kirvələr oynasın. Bakın olsun bir gelen, bana
inşallah. Kral kardeşimizi davet etmişim. Kral kardeşimizle güzel bir tebrik yaşayın. Sonra konuklarımızı davet ederek hanımızın iç muhabbeti bahrısı seslenecek. Thank you.
Bugün sizler ve değerli arkadaşımız, dostumuz, kendisiniz var. Tuğrul kardeşim.